Axşamınız xeyir dostlar, salamlayıram hər birinizi. Bugün iOS-larda Facebook üzərindən videoların və yaxud da şəkillərin yüklənməsi nə toxunacaq? Deməli, məlum məsələ ki, Android-dəki kimi və yaxud da Windows və başqa platformalarda olduğu kimi rahatlıqla yükləmək mümkün deyil. Samsung-da Yəni, Android-da laf rahatdır bu yükləmə işi. Amma iPhone-da, iOS sistemində bir az bu qarışıqdır. Ona görə App Store-a girib bir proqram deyəcəm. Onu yükləməyinizdə tövsiyə var. Çünki bu proqram çox yaxşı proqramdır. Friendly. Baxın. Bu proqramı yükləyin, dostlar. Birinci, Friendly 4. Bunu yüklədikdən sonra mən də artıq yüklüdür deyə birbaşa açacağım sizin üçün. Məsəl üçün, istədiyiniz bir videonu və yaxud da fotonu yükləmək istəyirsiniz. Məsəl üçün, bu videonu yükləmək istəyirsiniz. Deyək ki. Məsəl üçün, bu videonu yükləmək istəyirsiniz. Elə burada sağ köşədə yükləmə nişanı var. Download video to camera roll. Onu basdıqdan sonra baxın basdım hətta yükləmə proseduru gedir. Ondan sonra birbaşa sizin fotoğraf və video hissənizə düşəcək. Oradan da o tərəfə nə istəyirsiniz edirsiniz. Çox sağ olun diqqətinizə görə.